Son dəqiqə. Prezidentdən şad xəbər var. Buna hər kəs sevinəcək. Xəbəri daha çox insanın izləməsi üçün videonu bəyənib bizə dəstək olun. Dəstəyiniz üçün təşəkkürlər. Prezident İlham Əliyev Ağcabədi və Bərdə rayonlarında əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına və əhalinin içməli suya olan tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Məlumata görə, sərəncamla Ağcabədi və Bərdə rayonlarının əhalisi 37.061 nəfər olan 18 yaşayış məntəqəsində əkin sahələrinin və əkin üçün istifadə olunan həyətyanı torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması, habelə əhalinin içməli suya olan tələbatının ödənilməsi üçün 20 ədəd subartezyan quyusunun layihələndirilməsi və qazılması məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.8-ci yarım bəndində göstərilmiş məbləğin 1.4 milyon manatı Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə ayrılıb. Bu və digər mövzularda ölkədə və dünyada baş verən hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.